Öncəliklə hər kəs salamlayıram. 24 dekabr 2025-ci il. Maşallah olsun, belə bir qara Eston cinsindən olan heyvanımız satışa çıxıb. Heyvanımızın altındakı bala dişi baladır, şarol baladan əmələ gələndir. Heyvanımız Cəllabad bölgəsindədir. Heyvanımız gün ərzində təmiz 3 məməsindən 13-14 litr arası süd verir. Südü yağlıdır, mal sahibinin dediyinə görə çox sakit bir heyvandır. Heyvanımızın altındakı bala dişi bala, dediyim kimi. Heyvanımız Cəllabad bölgəsindədir. Heyvanımızın qiyməti 3450 manatdır. Real müştəriyə endirim olunacaq. Azərbaycanın bütün bölgəsinə çatdırılma var. Kimə maraqlı olsa, səhifədə əlaqə nömrəmiz var. Əziz qardaşlar, əziz izləyicilər, buyurun baxın, bəyənin. Biz də sizlər üçün belə bir gözəl heyvanlar çəkək, paylaşaq. Heyvan maşallah olsun, damazlığa tam yararlı bir heyvandır. Dediyim kimi, altındakı bala dişi baladır, şarol baladır. Gördüyünüz kimi bu da heyvanımızın yelin formasıdır. Yelin formasından bilinir ki, heyvan həqiqətən də məhsuldar, südlü maldır. Mal sahibi deyir, südü yağlıdır. Sakit bir heyvandır. Buyurun baxın qardaşlar.